Yaşıl Dünya naminə həmrəyli yili çərçivəsində Azərenerji yaşıl enerjinin əhatəsini genişləndirməklə paralel olaraq kompleks yaşıllaşdırma aksiyaları da həyata keçirir. COP29 tədbiri ərəfəsində nəhəng enerji obyektlərində 29 min ədəd ağacın əkilməsi aksiyalarına başlanılıb. Artıq mart ayı ərzində Mingəçevir su elektrik stansiyası, Cəbrayıl enerji qovşağı, Şirvandakı Cənub elektrik stansiyası və ən əsası gücünə görə müstəqillik dövründə tikilən ən böyük elektrik stansiyasının ərazisində minlərlə ağac əkilib və bu proses Mingəçevirdə yeni tikilən elektrik stansiya ilə yanaşı, ölkədəki digər enerji obyektlərində də həyata keçiriləcək. Qeyd edək ki, ağac əkmə aksiyası ilə paralel şəkildə tikintisi aparılan yeni elektrik stansiyasının ölkə enerji sistemi üçün xüsusi əhəmiyyəti var. Belə ki, ölkədə yaradılan bərpa olunan enerji mənbələrinin enerji sistemə inteqrasiyasının əks təsirlərinin balanslaşdırılması, enerji istehsalında təbii qaza qənaət edilməsi, iqlim dəyişiklikləri ilə bağlı baş verən kataklizmlərin qarşısının alınması, ətraf mühitin qorunması baxımından olduqca əlverişlidir. Çünki yeni stansiyanın şərti yanacaq sərfiyyatı Azərbaycan İstilik Elektrik Stansiyasının digər blokları ilə müqayisədə hər kilovat saat üçün 120 qram azalmaqla 225 qram təşkil edəcək ki, bununla da illik 1,2 milyard kubmetr təbii qaza qənaət ediləcək. Eyni zamanda ətraf mühitə atılan karbon qazının miqdarı 1,5-2 milyon ton azalacaq. Onu da nəzərə çatdıraq ki, BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının əsas müddəalarından biri məhz enerjinin effektivliyidir və yeni tikilən stansiyada bu xüsusda olduqca əhəmiyyətlidir.